Boncalar. Bakın en pahalı yere otellerde, benim istirahat merkezlerinde istirahat edirler. Millet de girir canlısına. Nuraniye verdi. Jeton atır, benim hediye atır, oyun çıkardırlar. Bütün günü paylaşırlar. Ya bu ülke, ülkede gazi olmak lazımdır ey benim kardeşlerim. Gazinin adını megamınıza tutmak lazımdır. Herkes gazi olabilir bu ülkede. Sabah neydi? 2 tane, 5 tane memurlu oğlu mecbur apar dövüştür gazi öyle. Gelin görün şimdi gazi adını megamını uzat tutabileceği o adam. Bizden deyirler ağır gazi, yüngül gazi. Ha, gazinin ağırı yüngül olmuş. Yaralanan da nelim, su isteyene, yemek isteyene yemek vermemişse arkada gelip onun adam işler görmeli. Bel, o gören adamlar da mümtlek eledi. Ama kardeş sen yeter istirahat edilsen otellerde istirahat edilsen en pahalı yerlerde. Kimler istirahat edilir? Ha? Kimler istirahat edir otellerde? Kimler istirahat edir? Cemiyet görür de. Ben ad çekmekten başlayacaklar ki ben ad seçirim. Cemiyet görür kimi istirahat edildiğini. Ölçede görür de kim kimin olduğunu görürler. Canlı açılacağı saat üstü 5.000, 10.000 adam olur. Biri sual vermiş ay kardeş. Ne olsun gazi sen? Gazin Allah çöp canını sayısın. Gazi sen muharebe kurtardın mı? Söğük muharebedi. Şuna diyelim gelsin söğük muharebesini yaparsın. Ləyaqətinle, vicdanınla, əqidəsinle. İcra basına 5-10 bin pul alır, gelir mi hak diyebilmem, icra bası hakkımı keser. Onlarla bir ölçüde de gaziler var. Kardeş, gazi gazinin kendilerine bak bu bilir. Yalnız, ben yaban çöreği gir bak. Ben vatandaşın gir, kömeği istiyorum ay vatandaş, gel gaziye kömeğiyle. Adama gel ki sen gazi yoldaşların var. Haradadım sen gazi yoldaşların. Yaban çöreği gir, gazi gazinin kendilerini böyle bilir. Hakkı diyerek kasır cizlenirler. Kardeş neysiniz, yaltaklık elemeyi mi siz? Elemeyecek biz yaltaklık. Bizim əqidemizde yaltaklık yoktu. Hak ne de onu diyeceğim. Mecbur eyle ki yaltaklık eyle. Bu cemiyet ne lazımdır? Ben size tam samimi diyorum. Böyle bir eseretine. 50%'dan böyle eseretine. Şıltaklık. Ondan sonra elim. Küçük düşüncesiyle, mağara tefekkürüyle, videolar seçsinler. Paylaşsınlar ister Facebook'ta ister TikTok'ta senelim diğer sosyal platformlarda paylaşsınlar cemiyete destek versin. O cemiyet kardeş biz de Azerbaycan halkıdır da. Azerbaycan halkıdır da. Biz istedim gece saat 3'te 4'te mənim link atırlar ki yüz üstüne çekiş bak. Cinsi azlığı məlum olmayan adamın canlısında 5.000 adam var. Arkadaş Ermeni vətəndaş diyor ki bunlar. Bunlar Azerbaycan vətəndaşı da bu canlıya girenler. Veya da Suriye, Bangladeş, nelim hansısa bir İngiliz veya da Afrika, Şərqi, Avropa ölkəsi diyor ki. Hamısı Azerbaycanlıdır. Niye Şərqi Avropa diyelim? Diyelim belki olabilsin dilimizden başa düşürürler. Yok. Bu hamısı Azerbaycan vətəndaşıdır. Rus suyu bir şey diyor. Hamısı Azerbaycan vətəndaşıdır. Cəmiyyət sürma gedir. Xeyr, qazımızın var. Bildiyiniz kimi qazilərin problemi olanda her zaman qazı. Qazı özünü burada yandırıb, fəda eləyir, canını fəda eləyir. Kimdən ötür? O demirəm mənə ver. Deyir, Samuqda qazilərin hər birinin diqqət qalığı göstərir. Demir mənə ver. Orada bizim gənc qazilər İsmailin sədridir. Samuqda onu hər kəsə demir, öyle ki, böyükdən ki, canını tanıyır. Bizim değerli kardeşimizdir. Hamı için vuruşur. Demir mənə ver, mən qaçım gizlənim. Bizim kardeşler de biz əqidi ilə qardaşlıq edirik. Bir mənəvi ideoloji qardaşlıq edirik. Əqidəmizlə qardaşlıq edirik. Məsələn, vətənpərvər oğlanlar, vətənpərvər qazilərimizin əksəriyyəti niyə yoxdur burada? Vətən, ben onu deyirəm. Xeyr, onlar vətən şüvənlərdir. Vətənpərvər deyil. Vətənpərvər tamam başka bir şeydir. Vətənpərvər qazinin problemi olanda özünü çatdırandır, hara eləyəndir. Adam var uzaqdan, kardeş videosunu çəkib bildirir ki, qazimize karşı böyle bir şey olur. Ürəyi yanır, gələ bilmir. Başının göbəyində olan qazilər var. Gəlin də. Onlarla yüzlərlə bu ölkədə qazilər var ki, xam bal yağın içində xan kimi yaşayırlar. Kim doyara şərait yaradan? 5-10 nəfər məmur pul verirlər ki, gedin istirahat edin. Mənim obyektimə, nəlim ondan sonra restoranıma, zavoduma, nəlim ondan sonra filan filan yerlərimə giriş alıq edin. Oradan da vericidən ya enerji oradan gələn pullarda verici hissə. Bu da başka bir adi başı yoxdur. Qazi tanıram ki, icra batısı o rayonda qazilərə divan tuturam, ona yer yeri verir. Nəlim ona sonra müəyyən avadanlardan verir, nəlim restoran verir, kafe yeri verir. O icra batısı hakkında bir kəlmə status yaza bilmir. Çünki cürəti yoxdur, qeyrəti yoxdur onun. Çünki pul alıb, maddiyyat qavanda boğazdır ona görə. Ölkələ bir 5 tane qazidən 3 tane şəhid ailəsindən imarə. Üç tane, beş tane qazını götürürler, ellerinin içinde saxlayırlar. Sənsin de ki, icradın nesil şikayetini bildirende, icradın nesil haqqını istiyende, öyle de ki, üç tane, beş tane qazı gəlir adam qabağına çıxır ki,
Hələ bu icra hakimiyyətimiz bizim qazımız ailəli deyil. Qəşəng baxır. Allah canını sağ eləsin. Çox gözəl də şey. Avropası olduğu üçün özün yandırmaq. Bizim də müəyyən dövlət qurumlarından yəni münasibətimiz yaxşı olan qurumlar var. Qardaş, niyə bizə təklif eləmirlər o işləri? Bir neçə dövlət qurumları var ki, rəhbərləri şəxsən gecə gündüz danışırıq, problemləri yönləndiririk. Yaxşı olur, problem olanda bizi niyə çağırmır qazın üstünə? Çünki onlar bilir kimi çağırmaq lazımdır. Biz ömür boyu belə addımı getməliyik. 5 nömrəli. Problem olar gedər, o problemi onunla bərabər o problemini həll eləyərik. Amma indi tədə tendensiya baş verir ölkədə. Müəyyən quruma işə götürürlər. Deyə sənin işin nədir? Telefonunu 24 saat açıq tut. Şəhər dairəsi, qazisi gəldi, dərhal sizə zəng edəcəm. Həmən o qrupanı da. Həmən qrupanı yığ gətir bura. Sərin su. Təbrizə qonmalı. Ala. Yo, tam şey ağzına vurur. Çox sərin su olmaz. Qazinin şəhər dairəsi çağır həmən adamların üzünə qoyulur. Kimdir bunlar? Bunlar da Azərbaycan vətəndaşıdır. Həmən qazi də Azərbaycan vətəndaşıdır. Bir də bir şey var. Hansı qazinin problemi olmayana qədər, heç bir problem olan qazinin şəhər dairəsinin yanında olmur. Problem ola ki, bütün ölkə car çəkir. Mənə niyə kömək eləmirsiniz? Adama sual verirlər ki, bu qədər ölkədə problem olan qazi şəhər dairəsi var. Sən niyə bir dəfə səsini çıxartmırsan? Yaxşı, gəl bir yanında bir dəstək ol, mənəvi dəstək ol. Maşında deyə bağlı. Orada olmalı da küçdə. Onu da eləmirlər. Dünən biri zəng gəlir ki, məcəbası problem yaradır. Yerim qardaş, sən bu o rayondan neçə dənə qazi tanıyırsan? Deyir, heç kimi tanımıram. Şəhid alaq deyir, heç kimi tanımıram. Deyirəm, onda biz də səni vabşı kimi tanımırıq. Yerə deməliyəm də, bunda cavabı, döyüşmüsən Allah köməyin olsun. Müharibədir. Zatən bu müharibədə də elə o 1918-ci ildə bu respublika, bu ölkə yaradılandan, yəni bildiyiniz kimi, şərqdə ilk deməkdir respublikanı biz yaratmışıq, Azərbaycan xalqı yaradıb. O gündən bu günə biz şəhid verə-verə gəldik. Hansı bir şəhid məmuru? Niyə çəkirsiniz oradan? O çəksin. Çəkin xanım, çəkin paylaşın. Bu Azərbaycan görsün. Azərbaycanda bəzi o dırnaq arası qazilər görsün onu. Xalq görsün ki, mən düzünü danışıram. Zatən olsa bu milləti, torpağı qorumaq üçün xalqın qeyrətli olanlar getməliydi də. Elə zatən də getmişsiniz. Yox, sən özün qeyrətli hesab eləmirsən. Sən indi o, heç də, indi məlum məsələdə sən indi kimlə əmələ gəlmirsən və ya da südündə problem var sən. Sən gedib o xalq üçün, milli. Bax, qazilərimizin böyük bir əksəriyyətinə sual vermişəm mən. Sən şəxsi dava üçün getmişsən, yoxsa milli dava üçün. Adam şəxsi dava ilə milli davayı səhv salır. Deyir şəxsi dava. Deyirəm, Qarabağ, sən şəxsi ola bilməz axı. Adamlar bilmir, adam bayrağın rəngini bilmir, milli atributlardan xəbəri yoxdur, milli kimliyimizdən xəbəri yoxdur. Mən o qazi ailə tərbiyəsi görməyib, ailədə o vətənpərvəri yoxdur onun qanında. Mən onu gətirim, hay onu mən belə öyüd nəsiyyət verim, tərbiyə verim, marifləndirim, xeyri yoxdur. Gəri insanın əqidəsində var, o köküsdə bitir, o məsəl var. Gəri əqidədə sağlamlıq olsun. Valideyində sağlamlıq olsun ki, valideyində yaxşı sağlam evlat böyüdə. Ondan törəyən oğul da mərd oğul olacaq, satılmayacaq, əqidəsini satmayacaq 5-10 mad pula. Deyir, görmədik, deyir, xəbərimiz yoxdur. Ölkə paylaşır ki, qazi özünü Samuq Zəkmədi qalanda yandırıb, bir qazi atmışam ki, qazim özünü yandırıb. Deyir, mənim xəbərim yoxdur. Ya sosial mediyada olmur ki bu qazi. Özə bütün gün TikTok platformasındadır, yalan deyir, sadəcə olaraq. Deməli, prosesdən yayınmaq ki, mən görməmişim. Bəhanə şəkildə. Bəhanə şəkildə. Amma həmin qazilərin özləri problem onda. Bütün ölkə car çəkilir. Bu, qaziyə dəyər vermək lazımdır. İndi başa düşürük, məmur, indi biz zatən bunu deyirik ki, birinci səbəbkar məmurdur. Məmurlardır, adət şəxslərdir. Amma ikinci səbəbkar deyilə bizim öz qazi qardaşlarımızdır. Bəzi şəhid ailələrdir. Nəsə olur, tədbir olanda çağırırlar, buradan gedir 300 kilometr, 400 kilometr yol qətirir, gedir yolların tədbirinə, problemin dalına. Bir qazinin problemi onda yoxa çıxırlar. Bax, bizim problem budur. Bizim problem cəmiyyətin özündə bizim problem var. Birlik. Meşələr yanır, amma Türkiyədəki çənli meşə yananda hamı Türkiyənin şəkilini qoymuşdur. Mən də Türkiyəm, mən də Türk sevərəm. Amma indi özümüz özümüzü sevmirik. Türkiyə yananda bütün hamı Türkiyəni paylaşırdı. Türk ağlayırdılar. Biri status paylaşırdı, ağlayıram, ölürəm. 4 dənə rayonumuz yanır. Siyəzən, Quba, Qəbələ, Çamaxı. Bu qədər rayonlar yanır. Niyə paylaşmır cəmiyyət? Hələ cəmiyyət öz istirahətindədir, öz kefindədir, öz damağındadır. Girim, cinsi məlum olmayan azıqların canlısına girsinlər, jeton atsınlar, pul atsınlar. Bir də ki, fövqədə halların o yayılan o videolarına baxsınlar. Təsəvvür nə ki,
yaşlı adamlardı, yazır ki mənə. O videolara hardan baxmaq olar? Bax, problem budur. Problem budur. Problemi aradan qaldırmaq lazımdır. Cəmiyyətdə təsir, normal təsir vermək lazımdır. Normal əqidə, düşüncə vermək lazımdır. Vətənpərvər oğlanlarını qabağa çəkmək lazımdır. Haqq ədalət yerini tutmalıdır. İstənilən qurumda haqq ədalət bərpa olunmalıdır. Şəhid ailələrinə, qazilərə dəyər verilməlidir. Məsələn, bir də məni bir quruma çağırırlar ki, sən vətənpərvər ruhunu ölkədə aşağı salırsan. Mən vətənpərvər ruhunu ölkədə aşağı salırım. Hansı ki 1918-ci də mənim ulu babam bu belə çıxmasın, bu ölkəni yaradan kişilərdən biri olub. Ölkə suquta uğrandan sonra mənim babam 18-15 il İrkutskda həbs yatıb. Atam 92-ci də bu vətənin müdafiəsinə qalxıb, bir böyrəyini itirib. Mən 10 il xidmətimlə, bir gözümü itirməklə zaten mənə deyə bilməzsiniz, yoxsunuz siz. Bu vətənpərvər ruhunu aşağı salan sizsiniz, siz bəzi dövlət qurumlarısınız. Bəzi o dırnaqarası qazilər var, pulla yemlədiyiniz qazilər. Bax, onlardır vətənpərvər ruhunu aşağı salan. Gedir, hər bir hoqqanı çıxardırlar. Hər gedirlər restorana, mən qaziyəm. Nə olsun qazisən? Gedib bir dənə məmurun verib çıxmasın otağına girdiyinə mən qaziyəm. Görüm, deyə bilirsən. Cəsarətin çatır ona. Kafeyə girirlər, restorana girirlər, nənim obyektə girirlər, nənim məsələ bir evinə bir ərzaq alırlar, nəsə bir avadanı mən qaziyəm. Qardaş, sağ olsun, eyliyirsə, canı sağ olsun. Yoxsa bu nədir mən ki, bizə onlarla elə zəhlər gəlir, subutlar görünür. İstifadə edirlər. Şahdağa gedirlər, Şahdağdan bizə zəng eləyəcək. Qardaş, belə olmaz da. Girmirsən, gəlibsən, taçıda yatırsan, deyirsən, mən pul vermirəm. Xeyirdir, qardaş. Vətən üçün get, döyüşürsən, qardaş. Get, indi o soyuq müharibəni apar. Get, sən də bir icradan yer tələb elə ki, sağ Şahdağdan yer versin. Orada obyektdir. Qardaş, 3 gündür buradayıq, 3 gündür buradayıq. Müdafiə Nazirliyinə bir nəfər yaxınlaşmayıb ki, əslində Müdafiə Nazirliyinin mətbuat xidməti gəlməlidir ki, bu qazi bizim hərbiçimiz olub. Hərbiçimiz olub, temboli. Hal-hazırda bizə qeydiyyatdadır, qazi kimi qeydiyyatdadır. Bir dənə gəlməyib ki, mətbuat xidmət gəlməyib ki, görə bu qaziyə nə olub, harada yandırıb, necə yandırıb, niyə bu xəbərlər hamısı istəyir, bütün kanallardan ibarətdir. Nə qarmadılar, həkim reklam eləməlidir, qadın at paltarı reklam eləməlidir, səviyyəsiz, ya apteki reklam eləyəcək, ya hansısa dərman reklam eləyəcək, niyə gəlib çəkmirsiniz, icazə vermirlər, hansısa dövlət qurumundan icazə vermirlər ki, adımızı batırarsınız, haradasa görərlər. Əslində gəlməlidir də, tibbi siğorta gəlməlidir, qazinin valideynlərinlə gəlib görüşməlidirlər, icradan bir dənə nümayəndə gəlməyib, halbuki səbəbkər odur. Qardaş, qazi səndən nə istəyib? Qazinin evladı xəstədir. Qazinin evladı xəstədir, gəlib deyib ki, mənə yardım elə də, mən pensiyamdan dolanamıram. 500 manatla hakim dolana bilər, hansı ailə dolanır. Mən subayam hələ dolana bilmirəm. Qalmış ki, ailəli iki evladı olan dolanır. Kim dolanır? Bax, kim? 500 manat xəstə uşağa baxmaq olar, ak qan, qırmızı qan yeyir. Ona ayda 3 dəfə, 4 dəfə qan köçürdürlər, qan tapıb, qan alırlar. Heç kim qan vermir axı. Başqa vaxtı danışanda hamı vətənpərvərlikdən danışır. Hamı hər şeydən danışır. Hanı? İndi haradasınız? Bax, 5 nəfər, 6 dənə qazidən başqa heç kim gəlmir. Niyə? Səbəb? Müdafiə Nazirliyi, sən niyə gəlmirsən? Sənin mətbuat xidmətin gəlməlidir. Səni birbaşa cənab prezidentə məruz eləməlisən ki, sənin bu vətənin qazisi özün yandırıb. Səbəbkar icra kimiyyətdir, filan rayon icra kimiyyətdir. Hanı? Haradadır da? Niyə gəlmirlər? Qardaş, qaziyə qoyulan hörmət budur. Məsələn, tək, yəni, müdafiə naziri gəlir, nazirlər kabinetdə gəlməlidir. Nəyə görə? Çünki o nazirlər kabinetində o, hansı ki, icra hakimiyyətində şöbə yaradılır, vətən müharibəsi, şəhid ailələri üçün təşkil şöbəsi. O şöbə rəhbərlər birbaşa nazirlər kabinetində bir adiyyəti qurum var, quruma tabidirlər. Gəlsinlər nazirlər kabinetində, həmən qurumun rəhbəri gəlsin ki, o samuqda o təyin elədikləri, o kol dibində gizlənən qazi, niyə bunları vaxtında diqqət qayğı göstərməyib? Niyə vaxtında icra hakimiyyətlə bunları görüşdürməyib? 2 dənə qaziyə yer verilir, 15-dən də 1 il 7 ay süründürülür. Ya deyin ki, qardaş, bizim nəzimizdə deyil onu vermək, bizim hüququmuzda deyil, bizim sərhətimizdə deyil. Onlar da öz işlərini bilsinlər. Qurum neynir? O bunu üstünə atır, bu onu üstünə atır, o bunu üstünə atır. Biz futbol topu da ki, bu vətəndaş deyil, sən nə fikirləşsən? Bütün dünyada biz öz sözümüzü, öz gücümüzü göstərmişik. Birliyimizlə, əqidəmizlə, düşüncəmizlə. Sən bu vətəndaşı topdur, sən bu vətəndaşı o bura atırsan. Bütün qurumlar gəlməli, Səhiyyə Nazirliyi ilə şəxsən rəhbərliyi gəlməli idi. Bu problemlərin əsas günahkarı kimdir? Günahkarlar yerli icra orqanları. Böyük bir əksəriyyəti odur. Bir qismində Sosial Müdafiə Nazirliyidir. Çünki qazilərimizlə, şəhid ailələrlə işləyən təşkilatların, üz-üzüm idarələrdən biri
yerli icra hakimiyyəti, ikincisi də sosial müdafiə naziri. Çünki sosial təminatı onlar idi, sosial təminat naziri. İcranın bu gün kommunal xidmətindən bir dənə xanım gəlib ki, Samuxun icra xidmətindən bir dənə xanım gəlib ki, elə bilə keçdim buradan, keçirdim, maraqlanırdım, xəstəxanaya gəlmişdim, xəstəxanaya gəlmişdim. Qazimizə sən bir dənə maraqlanan bilirsən, sənin bir 50 manat, 100 manatın yoxdur ki, bezini tökürsən, Bakıya gəlib qazi ilə maraqlanasan, sənin səbəbkar budur da, sənin səbəbkar sənsən. Sən yandır, qardaş, sən niyə qəbul eləmirsən? Sən niyə qəbul, bax, sən qəbul, icralar tək ondan getmir, tək Samuxun icrasından getmir, ümumiyyətlə icralardan söhbət gedir. Nəyə görə qəbul eləmirsiniz, səbəb nədir? Bax, niyə qəbul eləmirsiniz, amma döyüşə gedəndə gəlib adamın alnından öpürdün ki, get, mən səndən fəxr eləm. Gəlib də, indi də fəxr elə də, həmən kişidir, həmən gedən kişidir. Sənin qeyrətli namusu və tək, o demək deyil, mən tək öz qeyrətimdən, namusumdan ötürü getməmişəm. Mən də gedərdim, qeyrətmə namusumu, evdələrimi yığardım, şükürəllah, hamının 5 manat, 3 manat pulu var. Yığardım, gedərdim hansısa xarici ölkəyə, döyüş qutarından sonra çıxıb gələrdim. Mən də eləyə bilərdim, amma mənim qeyrətmə namusum ona yol vermir ki, getdim, bu qardaşların qeyrətmə namusu ona yol vermir. Tək öz qeyrətmə namusundan ötər getməmişdi. Hər kəs bu vətən üçün, torpaq üçün getmişik. 92-ci ilin oxuyu gəlmişik də, görməmişik. Yəni bizim yaşımız ona çatmayıb, amma dərrakəmiz çatıb, evdə başa salıblar ki, ay uşaq, 93-cü ildə bizə belə eləyiblər, belə eləyiblər. Biz yenə onu fikirləşdik ki, valla biz getməsək, o getməsək, bu getməsək, 92-ci ilin hadisəsi gətirib yenə bizim analarımıza, bacılarımıza eləyəcəklər. Son olaraq müraciətiniz hansı qurumlara? Son olaraq mən konkret olaraq müraciətim biz sizinlə təbii. Açıq net demək lazımdır. Bugünə qədər 41 dənə qazimiz intihar edilir. 41 qaziyə görə heç bir məmur bugünə qədər cəza verilmir. Məsudə cəlb olunmuyor. Mən baş prokuror Kamran Əliyevdə səhv etmirəmsə. Çəxsən Kamran Əliyevdən xahiş edirəm ki, baş prokuror sanırsa ki, sosial şəbəkələrdə hansısa bir jurnalist mi, media nümayəndəsi və yaxud da siyasi xadim mi deyək, istimali siyasi nümayəndəsi deyək, bir dənə tənqidi status yazan kimi çağırırsınız prokurorluğa. Başlayırsınız tənqid eləməyə, adamı sıxırsınız. Və yaxşı bu 41 nəfər qaziyə görə bir dənə məmuru niyə siz məsudə cəlb eləməmsiniz? Sosial şəbəkələrdə statuslar izləmək lazım deyil. Rayon icra hakimiyyətlərində o qazilərə başını oynatan qurum rəhbərlərini çağırıb birbaşa cinayətə cəlb eləmək lazımdır. Məsudə cəlb eləmək lazımdır. Onda xalq deyəcək, afərin sizə. Onda xalq afərin deyəcək. Nə zülümlü zillət olacaq, xalq dözəcək. Gözə ki, xalq, hökumətin bəzi qurumları, hansı ki o məsuliyyətsiz qurumları, artıq məsuliyyətə gəlmir, özlərində bir təpəlis yeriflər ki, artıq o deyil. Bu bizim vətəndaşımızdır, buna sahib çıxmaq lazımdır. Hansısa bir xarici vətəndaş gəlir burada, bizim vətəndaşdan da yüksək hüquqa malikdir, amma bizim öz daxilimizdə öz vətəndaşımıza qiymət verə bilmirik. Mən xahiş edirəm baş prokurordan, adiyyat şəxslərdən, bütün güc strukturlarına xahiş edirəm, artıq bu pik həddi, artıq biz də qıcıq oluruq ki, Sabirabadın icra başçısı nümunədir son olaraq. Qəbələn icra başçısını demirəm. Neynədilər ona, neynədilər? Qəbələn icra başçısını demirəm. Gəncədə şəhid evladının həkim məsuliyyət səbəbindən 5 yaş uşağı öldən həkimi demirəm. Heç biri məsuliyyətə cəlb olmuyor. Bu ucu artıq bıçaq sümüyə dirənib. Siz gözləyirsiniz ki, indi də təzə bir tendensiya gedir ki, özünüz yox, məmur öldürün. İndi sizə vaxt ki, bir qazi bir məmur öldürəndə, bütün televiziya kanalı deyəcək ki, qazi dəli olun, məmuru öldürdü. Qazi bir yüz üstəyəm, ömrü həbs verəcəklər. Niyə sən bir dənə icra başçısına bir dənə töhmət və yaxud da ki, harasa bir verilmiş ordeni almırsan? Gör biz nə vəziyyətdir ki, biz gözlüyük ki, ordeni alınsın. Amma cinayət bəlkə də xatırlamırıq, biz nə tər deyim, düşünmürük ki, cinayət işi qaldırırlar. Deyir bəlkə, hansısa bir ordeni, adı, nəlim, hər hansısa bir dərəcəsi əlindən alsın. Bu da yoxdur ölkədə. Gözün üstə qaşın var deyən də yoxdur. Və bu tendensiya almalacaq, qazi də əsəbləşəcək, stres keçirəcək. Mən özüm stres keçirirəm, belə şey olar. Ma deyirlər ki, qaziləri marifləndir. Qadaş, marifləndirir. Bəyək 12 dənə qazi deyir ki, marifləndirsən, 50-mi vermir, icra qəbul eləmir. Dünənlər Abşeronundan qazi zəngir ki, 43 gündür Abşeronun təzə gələn icra batısı, Nərmanov yazıq elədi, taladı, çapdı, taladı, Abdindir, də səviləmirsən. Abdin məllim. Gedib indi Abşeronun icra batısı, 43 gündür qazi onun qəbuluna düşə bilmir. Axırda zəngirmiş Abşeronundan qazilər ki, ay qadaş, gedin onu xahiş eləm. Ona deyin ki, qadaş, bu qazi özünü öldürmək istəyir. Təzdən yadına düşür ki, bu qazi özünü öldürmək istəyir. Təzdən deyir, gəl bala, nə problem var? Çıxardım, nəlim, yardım eləyib, pul eləyib. Qardaş, gözləyirsiniz ki, qazi özünü öldürsün, olsa deyəsiz ki, yardım eləyib. Qardaş, bunu dinləmək lazımdır. Bəlkə həqiqətən o qazi düzgün ünumana gəlməyib.
bir dinlə onu, denən ay qardaşım, ay balam, bir də ki evə gedəndə o xalqın pulunu, o ki meşok meşok oğradığınız pulu, bağlarınızın qabara tökürsünüz ki, abala get xaçda, həlim Bentley al, BMW al, həlim get o sonra xarici dövlətləri ki belə, elə bir ki o, elə bir nətər deyim, o balanın yox ha, balanın yanında köməkçidir də, elə bir balana kömək eləyən adamdır, elə, elə rəftar elə də bu qaziyə. Mən demirəm ki, ki balan kimi elə. Çünki eləyə bilməzsən, çünki onu balan kimi sevə bilməzsən. Balan kimi sevsən, bu qazi bu günə düşməzdi. O balana kömək eləyən, nəlim ona yemək alan, bunu pişən edə xadiməçi kimi hörmət qoy. And olsun Allah məmurların evində xadimələr bizdən hörmətli yanaşır. Məmur öz xadiməsinə bizdən hörmətli yanaşır. Bunun sübutları var, faktları var. Xadiməçisinə, axranasına, mühafizəsinə, köməkçisinə. Ne istir qazi deyir, diqqət göstər, qayğı göstər. Baş alladılar. 5 gün ora, 5 gün bura, 5 gün ora, 5 gün bura. Amma 5 gün əvvəl qaziyə elə demirlər. Mən konkret deyirəm, xahiş edirəm baş prokurordan Kəmal Əhsanov Əliyevdir. Digər bütün güc strukturlar rəhbərindən, Ombudsman rəhbərindən, deməli Daxili İşlər Nazirindən xahiş edirəm. Bu şəxslər cinayət məsələsinə cəlb olunsun. Bu belə olmaz. Bu belə getməyəcək. Mən nətər nə qədər deyim ki, qardaş eləmə, eləmə. Bu da deyir ki, qardaş bezirəm artıq mən. Bezirəm. Hala nə çata bilmirik. Qəbirədən o düşünmür, qazi özünü öldürürdü. Zəngəmişəm qəbirədən qardaşlara, qardaş xahiş eləm. Gedin onu qoymayın özünü asmağa. Gedib onu tapfular. Xahiş, minnət buna aparırla icra hikmətinin qəbuluna. İcra hikmətində deyir ki, adam özünü öldürürdü. Bax, gətim. Gün deyiləm, hamın harayına çatam. Mən peşəkar deyiləm, bax, mən belə bir çıxmasın. Belə bir səlahiyyətim yox tamına harayına çatam. Hamı yönləndirəm. Bir yanına bir haray çatdırıram. Bir qazi çatdırıram. Mən xilas edə bilmirəm axı. Siz yaradırsınız o problemi, mən çəkirəm əziyyətini. Və yaxud da bizi kimi qeyrətli qardaşlar çəkir. Bizlər çəkirik onun əziyyətini. Qarşı bu vəhşiliyi